Hər vaxtınız xeyir olsun, hər gününüz xeyirli açılsın inşallah. Burada ətim buzludur, yəni bunu göstərmək istəyirəm ki, keçən dəfə ət ayıranda, ətimi ayıranda hamı irad tutdu ki, ət qaralır. Baxın, ət necə var, soğan da baxın, üstünə qoymuşam, soğan da buradadır. Əti də necə var, qıpqırmızı da qalıb. Ola bilər soğan olan tərəf biraz rəngi dönsün, amma görürsünüz ətin özü necə də qıpqırmızı qalıbdır. Yəni heç bir problemi yoxdur. Yəni ət qaralır, ay dadı dəyişir, belə pis iyi gəlir, qəti surətdə elə bir şey yoxdur. Hal-hazırda buzludur, çıxartmışam bişirməyə. Baxın necə də qıpqırmızı da olaraq təptəzə də qalıb ət. Baxın, burada da görürsünüz, əti çıxartdım, blokdan ayırdım. Belə görürsünüz, bu soğandır. Görürsünüz, soğan. Buzludur, gözləyirəm, biraz buzu açılsın, bişirəcəm inşallah. Burada görürsünüz, ətin rəngi necə var, olduğu kimi də qalıbdır. Bu soğandır bu hissəsi, heç. Görürsünüz? Yəni heç bir problemi yoxdur. Yəni çox adam irad tutdu ki, o ətin dadı nə olacaq, qaralacaq. Yəni gördüyünüz kimi üzərinə soğanın biraz suyunu azmaz da çox sıxmırıq. Biraz suyunu sıxıb üzərinə qoyuruq. Yəni suyu ətin canına çox çəkmir. Görürsünüz necə qıpqırmızı da qalıbdır. Baxın ətimi qoydum qovrulmağa, duz, istiot, sarı kök, çox azca da darçın vurdum. Belə qiymələrə darçın vuranda da çox gözəl olur. Mən bir çox, yəni neçə dəfələrlə qeyd eləmişəm, bəzi yeməklərə də mən darçın vururam, çox gözəl olur. Bircə damcı da su vurmuşam dibinə, ətim yaxşı pişsin deyə. Xəncəl eləmək istəyirəm. Məsələn, bu əti qovrulur, heç nə vurulmur da. Yəni duzun, istiotun vururlar və salam. Sadəcə biz belə sevirik deyə mən belə eləyirəm. Mən buna pomidor da vuracağam, biber də vuracağam. Yəni biz bu cür sevirik ona görə. Amma bilirəm ki, xəncəlin üstünün qiyməsinə heç nə vurmurlar. İndi kim necə sevir də, hərənin öz ağız dadı var, hərənin yemək zövqü başqadır. Biz belə çox sevirik, ona görə mən biber də vururam, pomidor da vururam. İndi biraz qovrulsun, pişsin, biberin, pomidorunu da əlavə eləyəcəm. Biraz qovrulana yaxın, indi biberlərimi əlavə eləyirəm üzərinə. Həm qırmızı biber, həm də yaşıl biber əlavə eləyirəm. Biz həqiqətən də belə çox sevirik də, bu cür qiyməni bu cür sevirik xəncəlin üzərinə. Biraz qovrulsun, pomidorunu da əlavə edeyim. Bu biraz qovrulur, görürsünüz, biraz suludur. Ümumiyyətlə mən bunu çox qurutmuram, biraz sosunu götürürəm. Biraz da pomidorlarını da əlavə edeyim. Pomidor da qovrulsun, biraz yağa düşənə yaxın götürəcəm. Yəni çox qurutmuram da, yəni biraz sosunu götürürəm bunu mən. Yəni elə daha gözəl, ləzzətli olur yəni. Biraz özünə gəlsin, yəni suyu çəkilsin. Yağa düşəndə altını söndürəcəm. Bu da axşam canlıda hazırladığım xəncəllə ərişləri qoymuşdum qurumağa. Artıq o demək olar ki, quruyurdu da, taxta kimi olubdu. İndi biraz belə baslandı, biraz yumşaqlıq var. İndi biraz da quruyacaq inşallah. İstədiyimiz vaxt istifadə edə bilərik. İndi bu gün də biraz bişirəcəm. Yenə də yəni qalır da. Burada da ərişlər. İstədiyimiz vaxt ərişlər kimi, ərişlərini məsələn qovurub plova da qatmaq olar, ərişləri plov. Bu cür elədikcə çəkəcəm, paylaşacağam inşallah. Artıq yağa düşür, gördüyünüz kimi. Biraz da belə yüngüldə qoymayacağam da, yəni çox belə necə deyim, çox qovrulmağa, biraz belə soçunu qalsın. Yəni 5 dəqiqəyə altını söndürürəm, qiyməmiz hazırdır. Burada da suyunu qoymuşam ki, qaynasın. Duzunu da əlavə edirəm üzərinə. Artıq su qaynayır. Xəncəllərimi əlavə edirəm. Özümlə yoldaşımı eləyirəm, çox eləmirəm də, yəni hamısını eləmirəm. Özüm üstünü eləyirəm. Biraz çətindir, bunları əlavə edeyim. Yəni biraz qaynasın, pişsin. Yəni o canlıda mənə bir neçə nəfər irad tuturdu ki, qalındır xəmir. Amma inanın ki, yəni qalın deyil də. Yəni normal xəncələ uyğun olan xəmir açmışam. Çox incə açanda da o biraz qaynayandan sonra başlayır, necə deyim, belə əriyir də içində, yaxşı olmur. İndi biraz bu qaynasın. 2 dəqiqəlik qapaq qoyuram ki, qaynara düşsün. Çünki xəncələri atandan sonra qaynamağı dayandı. Qaynara düşsün. Qaynara düşən kimi, qaynayan kimi qapağını götürəcəm, bişməyə qoyacağam. Artıq qaynara düşdü. Qapağını qoyuram kənara. Özü üçün burada pişsin. Biraz da qaynayıb götürürəm. Sizlər də belə hazırlayın. Valla elə çox rahat bir şeydir də. Yəni hazırlayın. Yəni bu arada yəni sifarişini də götürürəm. Çəki ilə həm ərişdə, həm də xəncəli çəki ilə də yəni sifariş edirəm, çəki ilə götürürəm. Yəni çox rahatdır. Yəni nə qədər istəsəz, yəni problem deyil. İndi 2-3 dəqiqədə qaynasın, süzüm götürün. Artıq xəncəlimiz hazırdır. Yağını da üzərinə əlavə edirəm. Yağı qoymadım, çox belə ərisin, ona görə üzümdə şey çıxdı. Tam əritmədim də, yəni kərə yağını əritdim. Ona görə istərsəm üzümdə belə ağ. O biraz əritsin, onlar yox olacaqdır. Bu qədər yetər. Biraz da qiyməsindən. Bu mənim bəsimdir. Üzərinə də qatıq əlavə edəcəm. Üzərinə də qatıq əlavə elədim. Və bizə afiyet olsun. Sizlər də edin. Göz haqqınızı halal edin. Həm YouTube səhifəmdə, həm də TikTok səhifəmdə abunə olmağı unutmayın. Like etməyi unutmayın. Allah hər birinizdən razı olsun. Çox sağ olun. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm. Çox sağ olun. Allaha əmanət olun.